Koçbek, bu hasarın başındaki sarı yaylık kimin? Bunu hadise yerinden tapmışım. Delildi. Burada sadakat yazılıb. Bey, Mikayelgil bu kentdədir. Az Cemal mənə deyib ki, Mirvariye bir söz demə. Bu dedi Mikayeli tokla yandıraram, başa düşdün? Mən sizin bu variantlarınıza ta inanmıram. Bax, gözümün qabağında ölürəm. Bax! Ayça xala, sən özünə bir kişi tapmısan. Mən gəldim, girəm hamama. Cimədiyə. Nə deyirsən sən, eşitmirəm. Xalqın evi, pazar günü 19:55-də Xəzərdə.